Sabahınıza salam əziz dostlar, kanalıma və videoma xoş gəlmisiniz. Necəsiniz? Ümid edirəm ki, yaxşı olarsınız. Bugün sizlərlə çoxdan gözlədiyiniz, ən çox Instagramda aktivəm, Instagramda mənə çoxlu verdiyiniz suallara cavab videosu çəkirəm və imtahan prosesindən danışırıq. Təbii ki, hər dəfə video paylaşanda imtahanla əlaqəli, dərslə əlaqəli, əlaqəsiz həmişə yazırsınız ki, neçə bal topladın, imtahanların necə oldu? İstəyirəm ümumi danışım və ümumi imtahan anlayışından mı deyim, bu il yaşadığım gərginliklərdən mi deyim, ümumi hər şeydən danışmaq istəyirəm və bu bir biz-bizə videosudur. Ümid edirəm ki, bizim biz-bizə videolarımızı unutmamısınız. Çünki bu rubrika özümə məxsusdur və bunu əldən verəcəyimi düşünmürəm. Yəni gələcəkdə biz-bizə danışacağımız çox şeylər, çox mövzular olacaq. Bugün bunlardan biridir. İmtahan. Demək əvvəlcə onu demək istəyirəm ki, 11-ci sinifə çox əla başladım. Necə əla başladım? Sentyabr ayından bəri, sentyabrda deməzdim, avqustdan bəri çalışmaq əzmi, təyi, çabası, hamısı yerli yerində idi. Abituriyentəm, son ildir, onun gərginliyini ilk əvvəllər daşımamağa çalışdım və bacarırdım da, onu deyim, yəni. Hər şey qaydasında gedirdi və ta ki o günə qədər. Əvvəlcə onu deyim, oktyabr ayında mən 2 aylıq telefonumu buraxdım, amma məqsədim təbii ki də ümumi imtahan ərəfəsinə kimi telefonu buraxmaq idi. Amma 2 ay çəkdi, bəzi problemlər yaşadıq, mamamın telefonundan dərslərə falan qoşulurdum. O da artıq mamamın özünün telefonuna ehtiyacı daha çox artmağa başladı. Ona görə də mən də məcbur oldum ki, öz telefonumu yandırım, işlədim və bu səbəblərdən dolayı belə öz telefonuma qayıtdım. Okay. Bunlar öz yerində. Amma yəni, yenə əla idi hər şey o günə qədər. Yəni 9 saat dərs çalışırdım, nə qədər dərs çalışırdım, boş anımı düşünə bilmirdim. Yəni bir gəlirdim evə, yemək yerdim, dərs çalışırdım, yemək yerdim, dərs çalışırdım, yatırdım. Yəni dərs çalışırdım, sırf dərs çalışmaqdan keçirdi günüm. Bütün günüm elə idi yəni. Ondan sonra nə oldu? Sonrasında imtahan 9 Mart bizim travmamız. Hələ də danışanda 9 Martdan travmatik şəkildə danışıram. Çünki həqiqətən də bütün travmalarımı ona borcluyam. Bəlkə də hər şey yaxşı ola bilərdi 9 Mart imtahanı ürəyimcə keçsəydi. Çünki o imtahandan sonra məndə əməli başlı depressiya yarandı, depressiyaya düşdüm. Sonra İmtahanla bağlı yeni fobiyalarımın olduğunu kəşf elədim. Mən birinci blokada, ikinci blokada çox qorxaraq getdim. Hər şey 9 Mart buraxılış imtahanına qədər çox yaxşı idi. Çünki imtahana inamım var idi, yaxşı yazacağıma inamım var idi. Son illərin buraxılış imtahanlarında xeyli artım hiss eləmişdim özümdəki. Məsələn, baxdım, hə, wow, yaza bilərəmmi? Yaza bilərəm. 250 plus nəticə gözləyirdim. Nəysə. Getdim buraxılış imtahanına. Buraxılış imtahanında bəlkə də hər şey yaxşı olardı mən listening yaza bilsəydim. Çünki başlayan kimi listeninglə başlayırıq və listening bizim ümumi imtahan prosesimizi belirləyir, türkün məsəli. Listening zamanı bizdə ilk dəfə qoşulanda qapı cırıldadı və bir qapı cırıldamağına mən heç o qədər də ən sonda otururdum, pəncərə tərəfdə ən axırda otururdum. Listeningi onsuz da güclə eşidirdim. O qapı cırıldadı, mən daha da belə təşvişə düşdüm. Otaqda da bir qız bu qapı cırıldamağına elə ağladı, özünə elə hala saldı. Mən də bütün həyəcanlandırdı. Heç mən o qədər həyəcanlanmamışdım. Nəysə ki, bu məni təşvişə saldı. Sonra həngəm elədik ki, biz 3-cü dəfə listening qulaq asmalıyıq, yəni. Nəysə ki, 2-ci dəfə qulaq asdıq, normal. 3-cü dəfə bizə qulaq asdırıldı. Yəni dinləmə mətni 3-cü dəfə dinlədik və mən onsuz da arxadayam və bu proses bizim üçün 40 dəqiqə vaxt apardı. Və bizə dedilər ki, o biri fənlərə baxın, 3-cü dəfə üçün icazə alınmalıdır, belə olmalıdır, elə olmalıdır, uzun çəkən proses 40 dəqiqə vaxt apardı. Amma sizə deyim, o 40 dəqiqə ərzində onlar digər fənlərə baxın desələr belə, o otaqdakı atmosferdə onu eləmək qeyri-mümkün bir şeydir. Çünki yenə deyirəm, orada bir qız yəni özünü tamam bir təhər elədi, o da mənə təsir elədi. Nəinki mənə, otaqda düşünürəm ki, çox adama təsir elədi. Çünki hamı belə qəribə baxırdı, qəribə bir situasiya ilə qarşılaşmışdıq və bilmirəm. İngilis dilindən təsəvvür eləyin, belə deyim, normalda əliniz nəyisə götürə bilir, bunu buradan götürüb bura qoya bilirsiniz, amma bu dəfə əlinizi ata bilmirsiniz, əliniz tərpənmir. Düşünün, fəlç olmaq kimi bir şey də, yəni elə deyirlər məncə. Hə, yəni elə bir şey, bu əlinizi tərpədə bilmirsiniz, şok keçirərsiniz də yəqin ki, mən həmişə elədiyim bir hərəkətdir bu, bunu niyə eləyə bilmirəm, əlimi niyə tərpədə bilmirəm. İngilis dili listeningdə mən elə oldum, çünki müəllimlərim şahiddir, əsasən də ingilis dili müəllimim, Anar müəllim. O şahiddir ki, mən listeningi həmişə yaxşı yazmışam. Nəinki müəllim, hazırlıq yoldaşlarım da görürdülər, bilirdilər ki, listeningdən mən necə yazırdım. Hə, aşağı yazdığım 6 sualdan 5 sual olurdu, uzağı 4 sual olurdu, o da dialoq listeninglər. Elə suallarda, yəni dialoji listeninglərdə hələ görməmişəm dim imtahanlarda. Yəni müəllim demişdi ki, hər ehtimalı işlədirəm. O da düşmədi, sağ olsunlar. Heç olmuyordu, üzümüzə gülüblər. Ondan da 6-da 4 yazırdım. Ən pis halda yazdığım listening elə olub. Amma mən gəldim bu imtahana, listeningdən 6 sualdan 1 düzüm oldu. O deyərsiniz ki, bana at. Onsuz da səhv düz aparmır. Atdım. Ay uşaqlar, vallahi məntiqlə atdım. Amma yəni
Yoxdur, o fərasətim də yoxdur. Bir sualım düz oldu. O da mətnin adı ilə bağlı sual idi. İlk eşitdiyim cümlə idi və düz oldu. Vəsə, açıqlarıma falan burada yerləşdirə bilərəm. Baxarsınız, görərsiniz ki, orada vəziyyət nə yerdədir? 0-0-0 bal veriblər. Çünki heç nə yazmamışdım. Yaza bilmədim, eşitmədim. Nə yazım yəni? Siz aparırsınız, amma həmişə eləyə bildiyiniz bir şey eləyə bilmirsiniz, hərəkət eləyə bilmirsiniz. Necə hiss eləyərsiniz? Mən də elə hiss elədim. Və təsəvvür eləyin, listeningdən baxmışdım. 40 dəqiqə mən listeningdən baxmışdım. Mənim 40 dəqiqəm elə getdi. Sonra mənə 5 dəqiqə əlavə vaxt verildi. Güyamış bunların listening problemlərinin üstündən gələcək. 40 dəqiqənin əvəzinə bizə 5 dəqiqə vaxt verildi. Çox böyük vaxt idi. 35 dəqiqəm hanı bəs mənim? Mən 35 dəqiqəyə bir fənni bitirərdim. Yəni ən azından qapalarını falan yazardım. Amma yəni o verilmədi bizə. Mən yəni listeningdə problem yaşadım. Qrammatikada problem yaşamamışam. Qrammatikanı çox yaxşı yazmışam. Mən ingilis dilindən 90+ nəticə gözləyirdim imtahandan, amma 90+ olduğumu yox. Azərbaycan dilindən amma çox çalışırdım təbii ki də. Yüksək bal gözləyirdim. Amma o da o qədər yüksək olmadı. Deyin niyə? Məndə Azərbaycan dilində mətnlər ümumən hamını yaralayırdı. Bir mətnimi 10 sualın 10'unu da düz yazmışam. Həm açıq suallarım, həm də qapalı suallarım. Qrammatikadan mənim ümumən dediyim kimi imtahan fobiyam var, imtahan problemlərim var və bunu bütün hamı deyir, bütün müəllimlərim deyir. Mən normalda evdə oturub hər şeyi yaza bilərəm. Amma imtahana gedəndə heç nə yaza bilmirəm. İmtahanda sualın biri, qrammatikadan sualın birini boş qoymuşdum və mətndən sualın birini boş qoymuşdum ki, onlara sonra dönüb baxaram. Birinin cavabı D variantı idi, digərinin cavabı E variantı idi. Və mən hər ikisində düzgün cavablarını tapdım. Amma E variantı olan cavaba D variantı, D variantı olan cavaba E variantı yazdım. Bəli. Niyə bilmirəm, orada həyəcandan kodlaşdırma zamanı yəqin elə kodlaşdırmışam, bilmirəm. Bir də Azərbaycan dilindən açıqlarda bir dənə nüans olub, heç ona mən evə gələn fikir verməmişdim. Yəni nəticələr çıxanda öyrəndim ki, mən belə bir şey eləmişəm. Fransız səyyahı deyir, mən o fransız səyyahını dəyişib Rus səyyahı yazmışam. Belə bir şey baş verib mətndə. İkinci mətn olmalı idi və ona görə mənim balımı kəsiblər. Əslində düz eləyiblər, yəni düz kəsilən baldır. Çaşmışam, amma niyə elə çaşmışam, yenə deyirəm, bilmirəm. İmtahan prosesində olan həyəcanından irəli gəlir deyəsən. Nəysə ki, riyaziyyat. Riyaziyyatı mən imtahanın son ərəfələr çox irəli səviyyəyə daşıdığımı düşünürəm. İmtahana yaxın, yəni bayağı bir inkişaf elətdirmişdim riyaziyyatımı. Normalda riyaziyyatdan wow biliyim yoxdur, yalan deməyəcəm. Və o qədər də yüksək gözləntim yox idi. Yenə 3 fəndən ən aşağı riyaziyyatdan gözləyirdim, amma Azərbaycan ingilis dilindən 90+ bal gözləyirdim. Riyaziyyatdan da yəni minimum 70, 60, 70 olardı deyirdim. Çünki çatdıra bilmədiklərim oldu. Üstündə yazıb ora çatdıra bilmədiyim vaxt problemi yaşadım. Çox vaxt problemi yaşadım. Mənim bir gözüm saatdaydı və mən heç nəyi çatdıra bilmirdim. Bunu da demək istəyirəm. O mənim ən travmatik anlarımdan biridir. Yəni psixoloji olaraq məni çox sarsıdan anlardan biridir ki, imtahanın bitməyinə son 40 dəqiqə qalıb və mən fərqinə vardım ki, mənim əlimdə heç nə yoxdur. Mən 9-cu sinif imtahandan 217 bal toplamışam. İmtahan bitməyinə 40 dəqiqə qalıb və mən əlimdəkinə baxdım və dedim ki, mən 9-cu sinif imtahanından az bal toplayacağam. Bəli. Elə oldu. Çünki həqiqətən heç nəyi çatdıra bilmirdim. Son 40 dəqiqədə mən göz yaşlarıyla yazmışam. Yəni bir tərəfdən ağlayıram, bir tərəfdən yazmağa çalışıram. Bir tərəfdən ağlayıram, bir tərəfdən yazmağa çalışıram və mən özümü də çox təşvişə saldım. Orada mənim də günahım var. Çünki özümü çox qorxutdum. Tam dünyanın sonuymuş kimi hiss elədim. İmtahan bitdi cümləsi. Mənim ən pis günlərimdən biri idi. 9 mart günü. Unutmayacağam. Çıxdım və hamı ağlayır. Hamı ağlayır amma sizə deyim. Yəni bir xoşbəxt adam üzü görmədim mən olduğum məntəqədə, imtahan məntəqədə və oturdum. Və fikirləşdim, həyatı sorğuladım. Ki, nətər oldu belə? Yəni necə belə yazdım? Niyə belə yazdım? Fikirləşdim. Görəsən harda səhv elədim, nəyisə səhv elədim. Baxıram, hamı da vəziyyət belədir. Tək məndə deyil. Hamı dinləmədən əziyyət çəkib. Belə bir şey mi olar? Respublikada nə qədər dinləmədən əziyyət çəkən şagird var, yəni abituriyent var. Bunları gördüm və qərara gəldim ki, özümü yeyib bitirməkdənsə bu düşüncələrimi dilə gətirim, bir video çəkim, paylaşım. Çünki mən o ərəfə imtahandan əvvəl, imtahandan son 50 gün qalıb necə çalışıram rubrikası başlatmışdım. Çox adam da məni oradan tanıdı. Takipçilərimin sayı da Instagramda oradan artdı. İzləyicilərimin sayı çox az idi mənim Instagram izləyicim, 400 falan idi. Yəni o qədər idi. Mənim yəni 4000-ə qədər falan çatmışdı. Neçə min artdı mənim o 50 gün qalıb videoları ilə artdı mənim izləyicimin sayı, xeyli artdı. Dedim ki, insanlar məndən bir açıqlama gözləyir. Bəli, yazırdılar, necə keçdi imtahanın, nətər keçdi, nə qədər yazmısan, təxmini belə elə. Dedim, insanlar məndən nəsə bir açıqlama gözləyir, mən onlara nəsə deməliyəm, yəni. Onların gözü önündə çalışmışam və onu da qeyd edeyim. Çünki həmin ərəfə, həmin videoları paylaşanda bilirsiniz, cəmiyyət belədir. Həmişə onları yəni məmnun eləyə bilmərsiniz. Həmişə sizdən razı qalmayacaqlar. Həmişə müsbət fikirlər yaranmayacaq ortada. Yəni bunları gördüm və dedim ki, mənə inananlar da var, inanmayanlar da var, dəstəkləyən də var. Hazır dedim bir video çəkim, danışım ətraflı və ağladığımı yəni deyim sizə, o gün mən o üz mimikasındaydım. Ağlayanda, ağlamayanda, yəni mimikam oydu. Gözümün yaşla dolmağı falan, hamısı o
anlıq gələn bir şeydir. Yəni məndən asılı olan bir şey deyildi həmin günü. Bu videoları paylaşdım. Ümid edirəm məncə görmüsünüz. Çünki bir videonun baxışı 1 milyon olub artıq. Digəri də neçə 100 mindir. Bilmirəm, çox artdı. Bir günə 100 min falan oldu o videonun baxışı. Və bu mənə təsir elədi ki, insanlar məni necə tanıdı. Bilmirəm. Yaxşı, xoş rəylər də aldım ki, hamının səsi oldun, belə elə. Mənfi rəylər də aldım ki, oxusan yazardın. Amma yenə deyirəm, imtahanla bağlı fikir yürütmək çox çətindir. Mən özüm həmyaşıdlarım, imtahan verənlərdən heç kəsdən nə bal soruşmamağa çalışıram, nə onları incitməməyə çalışıram, yormamağa çalışıram ki, bilirəm o hiss necə olur. Yəni o haqqda danışmaq biraz əziyyət verir insana. Nəsə ki, video çəkdim. Amma düşünmürdüm o qədər baxılar, o qədər artar, reaksiya görərəm. Düşünmürdüm. Videolar çəkdim və bir neçə artıq xəbər saytları paylaşdı, elm təhsil səhifələri paylaşdı, onları da yerləşdirərəm. Qurumlardan, yəni böyük yerlərdən görənlər oldu, mənlə əlaqə saxlayanlar oldu. Yəni var idi, xeyli reaksiya var idi videoya. Yəni marağa səbəb olmuşdu. Ondan sonra paylaşan blogerlər var idi, onların da skrinlər durmalıdır, paylaşaram. Yəni dəstək olanlar çox oldu, sağ olsunlar, çox dəstək olan var idi. Mən bilsəydim, bunu da qeyd eləmək istəyirəm. Mənə demişdiniz ki, 11-ci sinifdə yəni nə səhv eləməzdim. Mən buraxılış imtahanına kimi hər şey məndə qaydasındaydı. Biraz imtahan həyəcanlı, o da hamıda olur. O imtahandan sonra gərək mən sağlamlığım üçün bir müalicə götürərdim. Psixoloji sağlamlığım üçün müalicə götürərdim, psixoloqa müraciət edərdim. Bəlkə onda daha da düzələ bilərdim. Çünki mən hələ də o buraxılışın təsirindəyəm. Hələ də danışanda səsim falan titrəyir, gözlərim dolur. Hə, hələ də olur yəni. Çünki bilirsiniz necədir? Yenə deyirəm. Əlinizdən gələcək olan bir şey əlinizdən gəlmədi, olmadı. Olacaq bir şey olmadı. Olacağına çox inandığınız bir şey olmadı. Necə hiss edirsiniz? Yəni elə hiss edirəm özümü. Təzədən video çəkməyə taqətim qalmadı. Amma sonra müəllimlərimdən də deyən oldu. Ən çox dil ədəbiyyat müəllimlərimlə mən belə çox yaxınıq. O dedi ki, başda, çünki həyatın yəni bitməyib. Sən bu imtahanla harasa qəbul olmursan təkcə. Üstünə xeyli bal artırma imkanın var. Onun da üstündən xətt çəkmə. Düz dedi. Mən də elə başladım. Gördüm ki, insanlar dəstək olurlar və mən bundan güc aldım. Yenidən qayıtdım Instagrama da, videolarda çəkdim, paylaşdım, amma yenə itdim. Çünki blok imtahanına hazırlaşırdım. Ona görə uzun müddət yenə o qədər də çox şey paylaşmadım. Son zəngə rəfəsi falan paylaşdım. Bir də son zəngə hazırlıq videoları falan. Başqa belə nəsə eləmədim ayrıca. Yəni, buraxılış imtahanım belə bir təəssürat yaratdı. Bunu gələcək nəsillərə danışacağam yəqin ki, o qədər travmalıyam. Bəli, sizə tövsiyəm odur ki, imtahan ilinizdə gərək sağlam olasınız, hər mənada. Həm fiziki olaraq sağlam olasınız. Mən fiziki olaraq da problemlər çəkdim, yəni sağlamlıq baxımından. Adamın canı da gərək sağlam olsun. Sonra mental olaraq gərək sağlam olasınız. O da məndə yox idi. Mental olaraq da özünüzü toplamalısınız, toparlamalısınız. Buraxılış imtahandan sonra gərəkdim mən psixoloqa müraciət edərdim. Eləmədim, bu mənim səhvim oldu. Çünki düşünmədim, yararlı olar. İndi dərk edirəm ki, eləsəm daha yaxşı olarmış. Nəysə. Sonra gələk imtahan, birinci blok imtahanı. Birinci blok imtahanına yenə deyirəm, buraxılışdan ayrılmışam. Arada bir ay yarım kimi fərq var imtahana. Və mən özümü mü toparlayım, dərslərə mi odaqlanım bilmirəm. Bu məsələyə bir açıqlıq gətirmək istəyirəm. Mən bəlkə də hansısa bir psixoloq görər bu videonu, bəlkə də bilən, başa çıxan bir insan görər, məni başa düşə bilər. Mənim bilməmək kimi problem yaşamadım mən imtahanlarda. Bilib yaza bilməmək kimi bir problem yaşadım və bu problemi mən niyə yaşadım? İmtahanla bağlı mənim nəsə bir qorxu mu deyim, panikaya düşürəm. Bir qəribə hisslər keçirəm imtahan adı gələndə. Özümdən asılı olmayaraq baş verən proseslərdir bunlar. Yəni imtahandan asılı mı qalmışam? Onu da deyim, yəni evdə sıxan falan da yoxdur. Evdə sıxan da yoxdur o barədə. Mən özümü o qədər sıxmışam ki, o qədər qəribə bir hala salmışam ki özümü və imtahan məni çox sıxır, narahat edir. Bildiyim şeyi yaza bilmirəm. Diqqətimi toparlaya bilmirəm. İmtahana odaqlana bilmirəm. Sonradan olur, fikrim çıxandan sonradan mı, əvvəldən mi, nə də olur bilmirəm. Yəni alınmır imtahan prosesində nəsə. Birinci blok imtahanın nəticəsi istədiyim ixtisasın tam keçid balı ərəfəsində idi. Yəni biraz ondan artıq idi. Yəni belə də keçid balına yaxın bir bal idi. İstədiyim ixtisasın balı ilə yaxın baldaydı. Mənə də müəllimlərim dedi ki, 20-30 balda artırsan rahat bilərik ki, ordasan. İkinci imtahanda xeyli bal artırdım deyə düşünürəm. Bal artırmışam. Dünən oldu imtahanımız, bal artırdım.
O ürəyimcə keçdi. Yəni necə ürəyimcə keçdi? Mən bu qorxuya falan bunlara rəğmən bu imtahanın öhdəsindən gəldim deyə düşünürəm. Yəni rahat idi. İndi vicdanım çox rahatdır. İndi hər şey çox rahatdır. İndi çox rahatam. Çünki qurtardı, bitdi. Heç bitməyəcək kimi idi həqiqətən. O imtahan ili məni çox sarsıtdı, çox dəyişdi. İmtahan ilim çox gərgin oldu. 3 imtahan verdim dimdən. Oh dedim, şükür dedim. Bu arada coğrafiya imtahanına girməmişdim. Heç elə bir fikrim olmayıb, girmədim. Çünki coğrafiyadan da hazırlaşmırdım. Yalandan da girmək istəmirdim. Ona görə də girmədim. İstədiyim ixtisasda da yəni fikrimdə beynəlxalq münasibət falan yox idi. Ona görə də heç coğrafiya ilə özümü yormadım, incitmədim. Böyük bir yay məni gözləyir. Və sizin qarşınıza maraqlı fikirlərlə, ideyalarla, videolarla hamısından çıxmaq istəyirəm. Bu yay özümü inkişaf elətdirmək istəyirəm. Şəxsi inkişafıma yönəlmək istəyirəm. Özümü inkişaf elətdirmək istəyirəm. Həyatı yenidən başlamış kimi hiss edirəm və imtahanım yoxdur. Mən nə edəcəyimi də bilmirəm bu arada. Çünki imtahana kimi həyatım dərsə qoşulmaqla, dərsdən çıxmaqla, o dərsdən çıxıb bu dərsə girməklə, dərs eləməklə, test kitablarına baxmaqla falan bunlarla keçib. Məsələn, bu həftə belə göstərəm. Bu həftə kitablarım var. İl ərzində yığmışam ki, imtahandan sonra başlayacağam. Hələ başlamamışam. Dünən qurtardım çünki imtahanı. Həyatı yaşamağa başlayacağam yəqin ki. Buradan sizə onu deyə bilərəm ki, imtahan çox şeydir. Hər şey demək deyil, amma çox şeydir. Yəni mən bunu deyə bilmərəm ki, hə imtahan boş şeydir, oxuyun, eləməyin, yox. Çalışın, elə oxuyun. Elə oxuyun ki, səhər, birsin, o biri gün yeni çıxan qanunlar sizi sarsmasın. İldən ilə dəyişən, çətinləşən imtahan prosesi sizi incitməsin. Elə oxuyun, ona uyğun oxuyun, ona uyğun hazırlaşın. Özünüzü yıpratmamaq üçün. Elə bir ömrümdən bir əsir getdi kimi hiss elədim. Çünki qurtardı artıq. Nə də olsa qurtardı, yəni bitdi. Getdi. Və bu çox böyük xoşbəxtlikdir. Çünki bu videodakı gözlərimin arasına baxın, göz fərqimin. Buradakı o məyusluq, məyus olmaq, o necə deyim, xəyal qırıqlığı, buradakı o sevinc. Bal məsələsinə gəldikdə məndən çox bal soruşursunuz. Mən balımı ictimaiyyətlə bölüşmək istəmirəm. Pis yazanlar var, yaxşı yazanlar var. Mən insanların bal barəsində marağını anlaya bilmirəm. 3-cü qrupda yaxşı bal yazan çox adam olub, 4-cü qrupda çox yaxşı yazanlar var. Mənim ətrafımda əla bal yazanlar var. Mən özüm də balım barədə belə bir məlumat deyə bilərəm ki, mənim balım nə 600-lərdə falan deyil, wow, bir bal deyil, nə də çox aşağılarda deyil. Yaxşı bal yazmışam. Ən əsası keçid balımı müəyyən qədər balla keçmişəm. Yəni belə. Ona görə də mən rahatam bu imtahanlar. Artıq məsələn dərs oxumamağa ehtimalı məni şoka salır. Necə yəni? İndi tarix oxumuruq. Bir də ədəbiyyata qoşulmuruq. Yəni çox qəribə hiss edirəm özümü, bilmirəm. Nəysə ki belə, imtahan serüvenim belə idi, imtahan prosesim belə idi. Öhdəsindən gəldik, atlatdıq. Çətin idi, amma öhdəsindən gəldik, qurtardı. Yaxşısı ilə, pisi ilə. Yəni bağladıq o kitabı. Üstünə gəldikdə yenə demək istəyirəm. Balımı bölüşmək istəmirəm. Ona görə yox ki, balımdan utanıram. Yox, sadəcə bölüşmək istəmirəm. Onu deyə bilərəm ki, əgər mən sizin üçün dəyərliyəmsə və mənim istədiyim yerə getmək, mənim balım sizə, yəni mənim balım mənə görə kimisə balı, kimisə niyə maraqlandırsın ki, şəxsən mən məsələn abituriyentlərdən soruşanda deyirəm ki, əsas o da ürəyincədirmi, istədiyin yerə qəbul olursanmı? Müəllimlər falan da elə soruşur yəni. Bu böyük bir xoşbəxtlikdir ki, həqiqətən səni istəyən insanlar var. Amma rəqəm soruşan və o rəqəmin üstündə analizlər aparan insan məncə bizim xoşbəxtliyimizi istəmir və nə bilim, ona görə də mən heç kimdən bal bölüşmürəm. Lazım olan insanlar mənim balımı bilirlər. Lazımlı dərəcədə balım bilinməli olan adamlar tərəfindən. Belə, ona görə də belə ümumi bal bölüşmürəm. Əsas o da bilirəm ki, istədiyim yerə daxil ola biləcək yanında balım var. Əsas o da hər şey yaxşı olacaq cümləmizdə inşallah. Ən yaxşı formada yenidən sizlərin qarşısında olacağam. Həyat həmişə özünüzə gülsün. İmtahan yaxşı da keçsə, pis də keçsə. Çünki həyatımız o imtahandan, bəli, müəyyən qədər taleyimiz o imtahandan asılıdır. Amma bu o demək deyil ki, o imtahan pis keçibsə bizim həyatımız burada bitdi, yox. Məzuna qalmaq istəyən var, yenidən başlamaq istəyən var. Mən elə insanlar görəndə həqiqətən çox sevinirəm ki, onların həyat eşqi var. Məzuna qalan insanlar öz arzularının, xəyallarının arxasınca gedə bilirlərsə, onlar nə güclüdürlər, deyirəm. Və bu məni sevindirir. Ona görə də sizə məsləhət görürəm ki, heç vaxt istəmədiyiniz ixtisasa, istəmədiyiniz yerə getməyin, nə bahasına olursa olsun. Bu il olacaq deyə bir şey yoxdur. Heç kim, yəni arxamızca atılıb qaçmır. Əgər hər şey ürəyinizcə olmasını istəyirsinizsə, ürəyinizcə olması üçün bütün şəraiti özünüz yaradırsınız. Heç kəs əlimizə yağ çörəyi vermir. O yağı da çörəyin üstünə, o balı da çörəyin üstünə biz çəkirik.
Ona görə də heç kəsdən asılı olmayın, heç kəsin də fikirlər sizi maraqlandırmasın, heç kəs də vecinizi almayın. Bəli, bu biraz sərt səslənə bilər ki, kimsə vecinizi almamaq, amma elədir. Bu həyat bizim həyatımızdır və həyatı biz yaşayırıq. Kimsə gəlib bizim yerimizdə bu həyatı yaşamır. Çətin günümüzdə insanlar bizi yargılamaq üçün səbəblər axtarırlar. Bu normaldır, bu hamının həyatında baş verir. Tək sizə xas deyil, bunları unutmayın. Düşünün ki, yəni həyatdır. Onsuz da qısa bir həyatımız var, qısa bir ömrümüz var. Bunu doya-doya yaşamalıyıq. Kiminsə fikirlərinə görə yaşamalı deyilik, öz arzularımıza, öz istəklərimizə görə yaşamalıyıq. Bugün mən filan peşəyə yiyələnmək istəyirəmsə, amma filan kəsin fikrincə mən ona yiyələnməli deyiləmsə, o insan o peşəyə yaxşı baxmırsa və yaxud da onun ürəyincə deyilsə, belə elə mən niyə ondan asılıyam? Bu mənim həyatımdır. Kiməsə öz həyatınızın qələmini başqalarının əlinə verməyin ki, o sizin həyatınızı cızma-qara eləsin, çəksin, özü üçün bəzəsin. Yox, bu bizim həyatımızdır. Bizim verdiyimiz qərarlarımızdır. Düzdür, 17 yaşımız var, 16-17 yaşlarındayıq. Çox da yaşımız yoxdur, çox da böyük deyilik, amma nə olsun, yenə də kimlərdənsə asılı deyilik, kiminsə fikrincə həyatımızı yaşamalı deyilik. Ən əsası öz valideynlərinizin sözünə qulaq asın. Onlar təbii ki də ən yaxşısını valideynlərimiz bizim üçün düşünərlər, amma yenə də valideynlərinizin də sözləri yəqin ki, sizin arzularınızdan çəp düşməyəcək. Əgər belə də düşərsə, üst-üstə düşərsə və onlar da sizin arzularınızı dəstəkləyərlər, ümid edirəm ki. Yəni hər şey öz rəyinizcə olsun. Heç kəsə qıraqdan kiməsə görə yaşamayın bu həyatı. Onların da fikrinə əhəmiyyət verməyin. Bəli, bunu mənə qulaq asa bilərsiniz. Belə, demək istədiklərim bu qədər idi. Ən əsas hər şey sizin öz ürəyinizcə olsun. Çünki mən sizi elə də olsa, belə də olsa dəstəkləyirəm. Okey, oradan sizi görmürəm, sizi tanımıram, amma tanıyıram. Yəni sizin hər bir uğurunuz, inanın ki, mən sevinirəm kimsə uğur qazananda, ətrafımdan olsun, tanıdığım, tanımadığım hamı, Instagramda, sosial mediada görürəm insanların uğurlarını, çox sevindirici haldır. Çünki biz bir vətənin torpağında böyüyürük, bir vətənin övladlarıyıq və sənin də uğurun mənimdir, mənim də uğurum sənindir. Bu xoş haldır. Ona görə də mən istəyirəm ki, bu vətənin övladları öz arzularının dalınca getsin. Heç kəsə də əhəmiyyət verməsin. Sağlaşa bilmirəm bir türlü, çünki çoxdan da video çəkmirdim. Budur. Başqa suallarınız varsa, ürək sözləriniz varsa, mənlə kommentlərdə müzakirə edə bilərsiniz. Danışa bilərik yəni. Növbəti videoda yəqin ki, ixtisas və s. barədə danışaram. Sağ olun, salamat qalın deyirəm. Nə demək istəyirsə mənə kommentlərdə deyə bilərsiniz və ya Instagramda yaza bilərsiniz. Buyurun. Bu da Instagram hesabım. Sağ olun, salamat qalın, sevgi ilə qalın, xoşbəxt qalın. Sağ olun.